Hörmətli tamaşaçılar, indi isə sizi virtual olaraq son günlərdə ən çox müraciətin edildiyi mərkəzə aparacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 142 çağrı mərkəzinə. Bura hər gün pandemiya şəraitində dövlətin sosial paket çərçivəsində ayırdığı 190 manatlıq bir dəfəli ödəməni almaqda çətinlik çəkən yüzlərlə insan zəng edir, məlumat alır. Bəs bu mərkəz bu qədər zəngin öhdəsindən necə gəlir? Əməkdaşımız İbrahim Həşimovun sujetini izləyək. Bura son günlərdə ən çox zəngin edildiyi və sualların soruşulduğu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 142 çağrı mərkəzidir. Koronavirus pandemiyası ilə əlaqədar dövlətin ayırdığı sosial paketlər ilə bağlı məlumat almaq üçün hər gün bura yüzlərlə zəng daxil olur. Doğum tarixi gün, ay, ilə zəhmət olmasa. Dost Agentliyinin mətbuat katibi Şahin Əliyevin sözlərinə görə, pandemiya dövründə ən çox edilən müraciətlər yaşlı insanlara sosial xidmətlərin göstərilməsi ilə bağlı olurdu. Son günlərdə isə 190 manatlıq bir dəfəlik ödəmə üçün qeydiyyatdan keçib cavab SMS-i almayan, böyüm və əmək müqaviləsinə görə ödəmə təyin edilməyən vətəndaşlardan gəlir. Ötən gün çağrı mərkəzində 9043 zəng qeydə alınıb. Ümumilikdə isə bu 9043 zəngin 8910-u cavablandırılıb. Və ümumilikdə isə martın 24-dən bu günə kimi daxil olan zənglərin sayı 120 minə yaxındır. Bu onu göstərir ki, 142 çağrı mərkəzinə zənglərin sayı əvvəlki dövrə nisbətən təxminən 5 dəfə artıb. Müraciətlərin çoxluğu nəzərə alınaraq, operatorların da sayı artırılıb. Səhər saat 9-dan axşam saat 6-ya kimi olan iş rejimi də gecə 12-ya kimi uzadılıb. Bu qədər zəngə cavab vermək üçün yalnız çağrı mərkəzi, siz bir qədər əvvəl çağrı mərkəzində çəkiliş elədiniz, yalnız çağrı mərkəzinin operatorları deyil, artıq bax bu dost mərkəzinin, bir sayılı dost mərkəzinin sosial agentləri də çağrı mərkəzinin operatoru qismində zəngləri cavablandırırlar. Bax burada oturan əməkdaşların hər biri çağrı mərkəzinin operatoru qismində çıxış edir. Əgər ehtiyac olarsa, könüllülərin də bu işə cəlb edilməyi gözlənilirmi və yaxud da ki, belə bir nəzərdə tutulubmu, yoxsa ehtiyac yoxdur mu? Bəli, xüsusilə günün zənglər çox olan dönəmində könüllülərin də köməyindən istifadə edilir. Könüllülər sırasından təbii ki, müəyyən biliklərə malik olan, xüsusən qanunvericilik sahəsində biliklərə malik olan bizim gənclərimiz də bu işlərə cəlb olunur. Çağrı mərkəzinə daxil olan müraciətlərin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə aid olanlar qeydiyyata götürülür və aidiyyəti üzrə yönləndirilir. 142 çağrı mərkəzinin əsas bölməsi buradır. İndi biz operatorlardan birinə də yaxınlaşacağıq və son günlərdə ən çox müraciətin hansının olması ilə bağlı onun da təəssüratlarını öyrənəcəyik. Salam xanım. Salam. Son günlərdə ümumiyyətlə sizə hansı məsələ ilə bağlı əsasən müraciətlər olur? Ən çox hansı müraciət olur sizə? Hal-hazırda ölkəmizdə baş verən koronavirus pandemiyası ilə əlaqədar olaraq 190 manat məbləğində təyin edilmiş müavinətlə əlaqəli çox sayı suallar daxil olur. Yadınızda qalan, qeyri-adiliyinə seçilən hansısa bir müraciət olub mu ki, sizin gülümsəməyinizə belə səbəb olub? Dünən belə bir müraciət daxil olmuşdu. Çindən onlayn sifariş verilməsi ilə bağlı sual idi. Əgər onlayn sifariş versəm virus ola bilərmi deyə bir sual gəlmişdi. Siz nə cavab verdiniz? Bu bizə aid olan məsələ deyil. Aidiyyət üzrə müraciət edin, zəhmət olmasa. 142 çağrı mərkəzinin gücləndirilmiş rejimdə fəaliyyəti qarşıdakı günlərdə də davam edəcək.